Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Məşhur meyxanaçı Balali yolun hərəkət hissəsində avtomobilini saxlayaraq mağazaya gedib. Bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Görüntülərdən məlum olur ki, Balali idarə etdiyi Range Rover markalı avtomobilini saxlayarkən arxadan marşrut avtobusunun olmasına və onu gözləməsinə əhmiyyət verməyib. Məlumata görə hadisə Qara-Qarayev prospektində olub. Onun bu hərəkəti sosial şəbəkədə qınaq obyektinə çevrilib. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru polis mayoru Araz Əskərli Lentaza meyxanasının bu hərəkətinin məsuliyyətsizlik olduğunu deyib. Təbii ki, bu hərəkət məsuliyyətsizlikdir. Hər zaman demişik ki, bu cəmiyyətdə azdan çoxdan tanınanlar nümunəvi hərəkətlər etməyə çalışmalıdırlar. Avtobusda gözləyənlər də bizim vətəndaşlarımızdır. Onu yersiz yerə gözlətdirənlər də. Qanun isə hamıya bərabər hüquqlar verib. Bu əmələ görə 20 manat cərimə nəzərdə tutulub. Bəlkə də qara Range Rover sürənə bu elə də böyük məbləğ deyil. Amma azı 80 adamı yolda gözlətmək və arxada sıxlıq yaratmaq kimlərinsə həyatını çətinləşdirmək isə cərimə ilə yox, ictimai məsuliyyətlə ödəniləcək mənəvi öhdəlikdir. Bunun üçün ətrafdakılara hörmətlə yanaşmaq lazımdır. Polis mayoru təəssüflə qeyd edib ki, bu kimi hadisələr paytaxtın bəzi yerlərində də təkrarlanır. Bəzi restoranlar var ki, onların qarşısında bahalı avtomobillər qanunsuz parklanır. Əməkdaşlarımız onları qeydə alanda harınlıq edərək 20 manatdır da çəkirsən çək, verəcəyəm deyirlər. Bu təbii ki, arzu olunmaz, xoşa gəlməz haldır və cəmiyyətin nisbətən aşağı sosial təbəqəsini qıcıqlandırmaqdır. Həmin bahalı maşının sahiblərini çox az istisna olmaqla qardaş Türkiyəyə yardım göndərilən ünvanlarda görmədik.